Məhkəmənin gəlişini necə qiymətləndirirsiniz? Bugünkü məhkəmədən bugünkü məhkəmənin özü ilə bağlı bir şey demək deyil, çünki məhkəmə yalnız müdafiə tərəfinin çıxışını dinləyib çıxıb getdi. Amma bütövlükdə ölkədə müstəqil məhkəmə hakimiyyəti olmadığı hər kəsə məlumdur. Azərbaycanın bütün məhkəmə sistemi öz müstəqilliyini itirib. Heç bir ədalətli mühakimə yoxdur və təkcə ilə İlqar bəyə, Tofiq bəyə qarşı uzun illərdir, 2 ilə yaxın davam edən həm Şəki Ağır Cinayətlər Məhkəməsində, həm Apellyasiya Məhkəməsindəki haqsızlıqlar onu göstərir ki, Azərbaycanda müstəqil ədalət mühakiməsi fəaliyyət göstərmir. Sözünüzü deyim, mənim üçün burada bir neçə qaranlıq məsələ oldu. Biz kasalar şikayətini çoxdan vermişdik və bugünə artıq bir xeyir müddət var idi, təyin olunmuşdu. Bir qədər sonra Tofiq Yaqublu, dekabrın gələki ortalarında Tofiq Yaqublu'nun adından kassas şikayəti verilib və bu iki kassas şikayətinə birdən-birə eyni vaxtda baxılması və sonra da Tofiq Yaqublu'nun şikayəti bir qədər gec verdiyinin bu məhkəmə iclasının təxirə salınması əsaslarından biri kimi göstərilməsi bu mənə açığı aydın deyil. Yəni Tofiq Yaqublu'nun hüququ vardı ki, ötən sentyabr ayında apellyasiya məhkəməsinin qərarı qəbul olmuşdu. İl yarım ərzində o şikayəti verə bilərdi. Və indi bu bodmey deyildi ki, İlqar Məmmədovun kassal şikayətinə baxılması bu qədər ləng edilməli idi. Bu bir məsələ. Digər məsələ də bilirsiniz, mən belə gəlir ki, bu işdə aydın olmayan məqam yoxdur. Amma belə qeyri-müəyyən vaxtda təxirə salınması çox güman ki, hər hansısa bir yuxarı instansiyaların qərarının gözlənməsi anlamına da gələ bilər. Ola bilər ki, hələ bir yekdil qərar yoxdur. Çünki Azərbaycanda müstəqil məhkəmələr olmadığından çox güman ki, bu qərarı da müstəqil məhkəmə verməyəcək. Sən hala gəlirsən?